İranın Azərbaycanla münasibətinin kökündə nə dayanır? 1. İran Azərbaycanın müstəqilliyini heç bir həzm eləyə bilmir. Dövlət müstəqilliyi əldə etdiyimizdən bu yana biz İran tərəfdən bu cür münasibətlər görmüşük. Mən sizin yadınıza salıram, rəhmətli Ziya Bünyadovun qətli İrandan e, səfariş İrandan gəlmişdi. Sonra bizim bir jurnalistimiz var, Rafiq Tağı, onun qətli İrandan gəlmişdi səfarişi. Bax indi də bizim deməli hörmətli həmkarımıza qarşı olan belə bir qətli İkincisi, ee İranın xoşuna gəlməyən nədir? İran müstəqil e, Azərbaycan müstəqil siyasət aparır. Xarici və daxili siyasət. İranı bu sərf eləmir. Və İranın həzm edəmədi bir məsələ də Azərbaycanın zəfəridir. İkinci Qarabağ müharibəsində onun qələbəsidir. Və bizə tez-tez bəyanatlar verirlər ki, biz heç bir e, imkan verə bilmərik ki, Qafqazda coğrafiya dəyişsin, sərhədlər dəyişsin və iləxər və sair. Soruşulur. 30 il ərzində işğal altında olan Azərbaycan torpaqlarının 132 kilometri İranla həmsərhəddidir. Nə üçün bir dəfə səsinizi çıxartdınız? Ermənistan deyəsdiniz ki, axı bu sərhədləri dəyişməy olmaz. 67 məclisdə, ə, məsciddən 65-i dağıldı Qarabağ arasında. Bu İslam dəyəridir, İslam abidəsidir. Bizim tariximiz bütövlükdə İslam aləminin tarix abidələridir. Nə üçün bir dəfə səsinizə çıxartmadınız? Demədiniz ki, siz İslama qarşı niyə bu qədər qəddarlıq edirsiniz? Niyə bu qədər hörmətsiz davalayırsınız? Nə üçün İslam məscidlərində siz donu saxlayırsınız, inə saxlayırsınız? Aməksinə biz İranın Ermənistanla dostluğunu göstərdik.